Pensiya nece kaldırıldı? Pensiya yaşı. Bilirsiniz mi? Hemen bu kanunun 7. maddesinden nəzərdə tutulmuş. Kişilerin yaş həddi 2017. il iyunun 1-dən başlayarak 21. il iyunun 1-nə qədər, 1-nə dək. Qadınların yaş həddi 2017. ildən iyunundan tutmuş. İyunun 1-dən başlayarak 27. ilə qədər. Baxın ha. 27-ci ilə qədər, 17-ci ildən dəyişiklik eləyib var, 27-ci ilə qədər hər ay, daha doğrusu, hər il 6 ay qalxacaq. Yəni, pensiya gözləyəcəksən, məsələn, indi tutaq ki, pensiya çıxmalı adamdır da, elə bil ki, 5 aydan sonra pensiya yaşı tamam olan adam görəcək ki, yaş qalxdı, oldu 6 ay. Baxın, baba qanunu göstərir ama sizə. Baba qanunda deyiləni göstərir ama qanunu. Ay qardaşlar. Ay qardaşlar 27-ci ilə kimi altını oxuyun. Baba baba bax oxuyun da baba oxuyun. Bax əmrdir. Bax 27-ci ilə kimi bax baxın baxın. 27-ci ilə kimi hər il 6 ay qalxacaq. Bu cümləni oxuyun. Bax üstdən çəkdim baba. Hər il 6 ay qalxacaq. Baxın. 27-ci ilə kimi hər il 6 ay pensiya yaşı qalxacaq. 27-ci ilə kimi. İndi burada bugündən, yəni 2023-cü il iyul ayının 1-dən 2024-cü ilin 30 iyuna dək qadınların pensiya hüququ əldə etmək üçün yaş həddi 6 ay qalxdı. 2024-cü il 30 iyundan da sonra 6 ay qalxacaq. Ondan da sonra 6 ay qalxacaq. Hər il pensiya yaşı 6 ay qalxacaq. 27-ci ilə qədər. Bir açın əmrə baxın, qanuna baxın. Düşüblər ortaya ağızı qara gədələr. Deyirlər ki, 6 ay qalxdı prezidentliyi, necə deyirlər, pensiyanın yaş həddini prezident 6 ay qaldırıbdır. Ay geri zəkalı. Hər il 6 ay qaldırıb əmri verilib 27-ci ilə qədər. Bir baxdana bax, oxu da bu, bunu oxu. Hər il, bax, oxu, hər il 27-ci ilə qədər, hər il 6 ay qaldırmaq qərarı veriblər pensiya yaş həddini. Bax, ay millət, bax, yəni sənin pensiya çıxmağın getdi. Hani gözləyirdin də gələn ay pensiya çıxarsan, ya gələn o bir ay, eləmi? Getdi, 6 ay. Sonra gözləyəcəksən, cəhənnəm, bir 6 ay keçsin çıxın. Sonra görürsən, 6 ay yenə qal. Yəni, artıq. Yəni, elə bil ki, 27-ci ilə kimi oturun neçə il var? 4 il. 4 il var da, 4 il. Aşağı yuxarı yuvarlaqlaşdıranda, dəyərli əmətələrim, yuvarlaqlaşdıranda 27-ci ilə kimi 4 il. 4 ildə, yəni, hər il 6 ay pensiya yaşı 6 ay qalxacaqsa, deməli 2 il qalxacaq. Yəni, 27-ci ilə qədər, əziz əmətələrim, 2 ildən çox qalxacaq. 27-ci ilə qədər, 2 il. Deməli, nəzərə alın ki, pensiya yaşı gəlib olacaq 65 yaş. 65 yaş. Amma Türkiyədə pensiya yaş qadınlarda 58-dir. Rusiya vaxtında, hələ uzun ömürlük vaxtında qadınların pensiya yaşı 55 idi. Hələ orada müəyyən prosedurlar da var idi pensiyaya görə. Nəsə, deməli, yeganə ölkələrdən biriyik ki, biz Qabil qardaş, 63 yaşa kimi yaşasaq hesab elə lotareya qaz 24 düşür. Yəni belə ki, baxırsan ki, paylaşırlar ki, İlham Əliyev 6 ay qaldırdı, cəmat da deyirək, cəhənnəm, nə qayraq, 6 aydı, 6 ay döyülə, ay bədbəyək. Pensiyanı elə bilmirsən nə eləyibdi, elə bil ki, kəndirin ucuna o da ət tapırıq. Bir sümüyü bağlayıbdır İlham Əliyev. Sümüyü. Bax belə yaşımız çatdıqca çəkir bax belə. Çəkir belə. Bax biz də o sümüyün dalınca bax belə havliya gedirik. Və sonra bunun bir adı.